İş adamı Mübariz Mənzumov. Son günlərdə olduqca çox insan yazır ki, sən niyə bu gənci müdafiə etmirsən? Niyə susursan? Mən alınacaq, uzaq bir iş adamıyam. Bu zamana qədər Allahdan başqasından qorxmadım, qorxaraq da bir addım atmadım. Bu hadisələrdən isə xəbərim belə yox idi. Siz deyəndən sonra izlədim və o gəncin hazırladıqlarında dövlətə ziyan verəcək heç nə görmədim. Tam əksinə, dövlətin malını oğurayanları, haqsız qazanc ilə villa yüksəldənləri ifşa edib. Aqressivliyini gördüm ki, bu qüsurdur, ancaq suç deyil. Sonuçda gəncdir, dəliqanlıdır. Sonuçda Azərbaycan prezidenti daim medianın azad olduğunu və onların dostu olduğunu bildirir. Ancaq bəzi məmurlar bunun tam əksini edirlər. Bu hadisənin böyüməsi cəmiyyətimizə, ölkəmizin imicinə böyük zərbədir. Bu məmurlar niyə öz eyblərini düzəltmək yerinə düzgünü sındırırlar? Yox etməyə çalışmaqdansa, bu gəncləri qazanmaq daha yaxşı olmazmı? Cənab prezident özü mətbuatı köməkçilərim adlandırır. Məmurların gizlətdiklərini onlardan öyrəndiyimiz söyləməmiş miydi? Qoy yazılsın, çəkilsin ki, prezident də xəbərdar olsun etdiklərimizdən. Halbuki o villaların yerinə iş yerləri açıb, insanların rifah halını yüksəldilməsinə çalışsaydı, daha yaxşı olmazmı? Danışanda hamısı prezidentə, dövlətə sədaqətdən vururlar. Niyə ancaq özlərini düşünürlər? Mən siyasətçi deyiləm, iş adamıyam. Bir iş adamı olaraq minlərlə insanı kontrol etməyin nə qədər çətin olduğunu bilirəm. Bir ölkəni idarə etmək isə bundan dəfələrlə çətindir. O baxımdan bu məsələlərdə prezidentin görən gözü, duyan qulağı olan mediaya belə münasibət əslində prezidentə qarşı atılmış addımdır. O gənci müdafiə edənlərin də səbirli olmasında fayda var. Çünki sonuçda A məmurdan, B məmurdan şikayətçi olsaq da zərbə dövlətimizin imicinə dəyir. Qorumalı olduğumuz da dövlətimizdir. Minlərlə şəhidin qanı ilə müstəqilliyini əldə etdiyimiz dövlət. Pis məmuruna görə dövlətinə küçülməz, düşmənlik edilməz. İnanıram ki, haqq nazilsə də üzülməyəcək. Bu gəncimiz dövlətinə, millətinə bundan sonra da faydalı xidmətini aqressiyasız olaraq davam etdirəcəkdir. Bir-birimizə qarşı sayğılı olaq, ata-analarımızı söyməklə, təhqir etməklə əsla irəliyə doğru addım ata bilmək.